Azərbaycan Yazıçılar Birliyinin 8-ci qurultayı oktyabrın 26-sında öz işinə başlayacaq. Azərbaycan Yazıçılar Birliyinin dəvəti ilə qurultayda Türkiyə, Rusiya, Litva, İsrail, Pakistan, Gürcüstan, Almanya, İraq, Belarus və İrandan 20-dən çox qonaq iştirak edəcək. Qurultay iştirakçıları həmin gün Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin və Azərbaycan Yazıçılarının məzarını, daha sonra Şəhidlər Xiyabanını ziyarət edəcəklər.